Prezident və ailəsi Şimal-Qərb rayonlarına səfəri çərçivəsində Heydər Əliyev fondu tərəfindən bərpa işləri aparılmış Şəki Xan məscidi kompleksinə də baş çəkib və orada görülən işlərlə tanış olublar. Qeyd edək ki, Şəki Xan məscidində bərpa işləri Dövlət Turizm Agentliyinin sifarişi ilə Memarlıq və İnşaat Universiteti tərəfindən hazırlanan layihə əsasında 2021-ci ildən etibarən həyata keçirilib. 18-ci əsrə aid ölkə əhəmiyyətli abidə Hacı Məhəmməd Hüseyn Xan tərəfindən inşa olunub. Məscidin yanında yerləşən qəbirstanlıqdakı əsas 13 qəbir xan nəslinin nümayəndələrinə məxsus olduğu üçün bura xan qəbirstanlığı adlandırılıb. Gördüyümüz 21 metrlik minarə. Bu minarə məsələn bişmiş kərpizdən, əhəng məhlulundan hazırlanıb. Tikilmiş, o vaxt tikilmişdi. Bina, ümumiyyətlə məscid kompleksi 1769-1770-ci illərdə tikilmişdi. 110 il bəlkə sonra artıq bu məsciddə iki dəfə azan verilir və bərbadan sonra məscidin demək olar ki, deməli, xarici fasadı, daxili, bütün tam olaraq yenidən qurulub. Şəbəkə tavanlar ki var, onun demək olar ki, bir hissəsi mövcud idi və sonradan artıq bərpa prosesində burada olan Gödək Minarə Məscidi və həmçinin də Şəki Xan Sarayının tavanda olan şəbəkə quruluşu əsas götürülməklə burada tamamilə yenidən şəbəkə quruldu. Hətta mən sizə deyərdim ki, burada olan qapı, yəni qapı Şəki Xanı Məhəmməd Hüseyn Xan Müştaqın istifadə etdiyi dönəmdə olan qapı demək olar ki, bərpa olundu. Pəncərələr tam olaraq yeniləndi. İki pəncərə demək olar ki, o dövr memarlıq üslubu əsasında tam olaraq bərpa olundu. Və ümumiyyətlə ərazidə olan deməli dəstəmazxana, inzibati otaqlar və mən muzey, təbii ki, muzey, iki mərtəbəli muzey burada tam olaraq, burada təbii ki, əvvəllər bu tamamilə başqa məqsədlərlə istifadə olunur bu bina, ümumiyyətlə bu ərazi də, amma muzey tam olaraq yenidən quruldu. Gördüyünüz darvaza, pilləkənlər, bütün bu ərazi, yəni burada deməli təbii ki, mühafizə zonası ağacların ətrafında. Bunlar hamısı təbii ki, yenidən qurma işləri və xüsusən də təbii ki, ümumiyyətlə mən deyərdim ki, hətta burada tarixi fotolar da çox azdır məsciddə bağlı. Sadəcə 1961-ci ilə aid olan bir foto vardı. Ona görə də burada çoxsaylı aparılan bərpa prosesinin içində 3D ölçmələri də aparıldı. Məsciddə bərpa işləri çərçivəsində mehrabın altı qazılarkən oradan böyük ölçülü saldaşlar aşkar edilib. Bu səbəbdən həmin hissədə bərpa işləri dayandırılıb və Şəki Arxeoloji Ekspedisiyası tərəfindən yoxlamalar aparılıb. Ekspedisiyanın tədqiqatı və qazıntı işləri nəticəsində həmin hissədə qəbir aşkar olunub. Qəbirdən 52 muncuq və tunç təsbih başlığının tapılması dəfn olunanın yüksək dini və ya dövlət statuslu şəxs olması ehtimalını yaradırdı. Bu ehtimallar eləcə də Salman Mümtazın əsərində Şəki xanı Məhəmməd Hüseyn xan Müştağın xan məscidinin mehrabının altında dəfn edilməsinə dair məlumat əsas götürülməklə aşkarlanan tapıntılar üzrə yoxlamalar aparılıb. Eyni zamanda skelet nümunələri radiokarbon, genetik və antropoloji analiz üçün müxtəlif laboratoriyalara göndərilib. Radiokarbon analizlər Oxford Universitetinin laboratoriyasında keçirildi və göstərdi ki, dəfin dövrü 1750-dən 1785-in arasında olur. Məhəmməd Hüseyn xan da 1780-də vəfat edib. Bu deməkdir ki, bu dövr uyğun gəlir. Yəni, bu birinci analiz təsdiqləndi. Genetik analizləri təsdiqləmək üçün biz onun varislərindən nümunələr aldıq. Deməli, oğlu Fətəli xan, nəvələri Kərim ağa və Cəmilə xanımdan və bunlar, bu nümunələr Avropa laboratoriyalarına, deməli, İtaliyada və İstoniyada olan laboratoriyalara da göndərildi və bu da təsdiqləndi. Birincisi təsdiqləndi ki, dəfn olunan kişidir. İkincisi də təsdiqləndi ki, bunların qonluq əlaqələri təsdiq olunub. Bu iki sübut. Üçüncü sübut antropoloji sübutu idi. Bizim ekspedisiyamızın antropologları tədqiqat apardılar. Sübut. Bunlar göstərdi tədqiqat ki, dəfn olunan kişidir 45-dən 55 yaş arası və bu vəfat etməkdən əvvəl iti kəsici alətlə zərbələr almışdı əlinə, sümüklər dağıdılmışdı və əyağında çox ciddi böyük, geniş bir iltihab var idi. Və bu məlumdur ki, Məhəmməd Hüseyn xan öldürülmüşdü və öldürülməkdən əvvəl bu uzun müddət yaralı idi. Bu üçüncü sübutda bunu təsdiqlədi. Bunların hamısının əsasında biz deməli, bugün deyə bilərik ki, bu Məhəmməd Hüseyn xanın qəbridir.
Məscid kompleksinin ərazisində Heydər Əliyev fondunun dəstəyi ilə muzey də yaradılıb. Muzeydə Şəki xanlığı dövrünə aid fərqli eksponatlar, müxtəlif mənbələrdən toplanan maddi mədəniyyət nümunələri təqdim olunur. Muzey əyani şəkildə Şəki xanlığının yaranmasını, formalaşmasını milli dövlətçilik tariximizdə xüsusi yerini nümayiş etdirir. İki mərtəbədən ibarət olan muzeyin birinci mərtəbəsində Şəki xanlığı dövrünə aid mis qablar, milli geyimlər, zərgərlik məmulatları, 18-ci əsr Şəki tacirlərinin evlərini bəzəyən divar güzgüləri, Şəki adət-ənənəsi üzrə onların qarşısına qoyulan mücrülər, Şəkinin kəlağayı sənətinə aid nümunələr sərgilənir. İkinci mərtəbədə isə Şəki xalçası, müxtəlif xalçaçılıq ləvazimatları, Əbdüllətif Əfəndinin Şəki xanlarının tarixi kitabı və Şəki xanlığı dövrünə aid yazılı ədəbiyyatlar şəbəkə nümunəsi, 18-ci əsr Şəki xanlarının dövründə istifadə edilmiş sikkələr, 18-19-cu əsrə aid silah nümunələri nümayiş olunur. Muzeyin əsas hissələrindən biri ikinci mərtəbədəki xan otağıdır. Həmin otaq Şəki xanı Məhəmməd Hüseyn xan Müştağın bu binada ibadət etməsini, ədəbi məclislər təşkil etməsini, müxtəlif qəbullar həyata keçirməsini, şahmat oynamasını əyani şəkildə nümayiş etdirir. Bu hissədə Şəki xanı Məhəmməd Hüseyn xan Müştağın təşkil etdiyi ədəbi məclislərdə istifadə olunan ud musiqi aləti, Şəki xanı Məhəmməd Hüseyn xanın taxtının tarixi mənbələrdə olan təsvirləri əsasında 2014-2015-ci illərdə hazırlanmış replikası, Şəki xan sarayındakı miniatür təsvirlər əsasında hazırlanmış xanın geyimi təqdim olunur. Xan otağında Müştaq təxəllüsü ilə şeirlər yazan və o dövrün məşhur şairləri ilə məktublaşan Məhəmməd Hüseyn xanın yazı masası da təqdim olunur.